Erməni müxalifəti Paşinyana istefa üçün vaxt qoydu. Yerevanda etiraz aksiyası keçirən erməni müxalifəti baş nazir Nikol Paşinyana ultimatum verib. Bu barədə Rusiyanın nəşri məlumat yayıb. Biz Paşinyanın 00-a qədər istefa verməsini tələb edirik. Əgər verməsə müvafiq qərarı ölkənin parlamenti qəbul etməlidir. Biz 00-a qədər gözləyəcəyik. Əgər istefa olmasa, gecə yarısından sonra mətbuat konferansı çağıracağıq və gələcək addımlarımızı təqdim edəcəyik. İstənilən halda Paşinyan getməlidir deyə Daşnak Sütyun partiyasının nümayəndəsi İşxan Sagetelyan bildirib.